Qarabağ separatçılarının başçısı Araik Arutyunyan İrəvan Moskva reisi ilə Rusiya paytaxtına uçub. Alpaz xəbər verir ki, Araik Arutyunyanın Rusiya Federasiyasının paytaxtına hansı məqsədlə getdiyi və orada hansı dairələrlə görüşəcəyi barədə məlumat verilməsə də, onun Moskva səfərinin bəzi detalları məlum olub. Ermənistan Parlamentinin Vətəndaş Müqaviləsi fraksiyasının deputatı Gurgin Arsenyan Araik Arutyunyanın Rusiya Federasiyasının paytaxtına səfəri barədə jurnalistin açıqlamasına belə cavab verib, artıq Qarabağda Araik Arutyunyan erası başa çatır. Rusiya üçün Qarabağda yeni oyunçu lazımdır. Bəzi kriteriyalara isə Araik Arutyunyan cavab vermir. O, Moskvaya öz biznesini xilas etməyə və təminata almağa gedib. Araik Arutyunyan başa düşür ki, Rusiya artıq ondan yox, milyarder Ruben Vardanyanın xidmətində maraqlıdır. Milyarder Ruben Vardanyan Artsaxın dövlət naziri postunu tutu. Yəni, Araik artıq plandan kənardır. Rusiya Qarabağda forpost yaradır və Araik böyük ehtimalla qaçmaq üçün şərait və məkan axtarır.